Mən İradə Gülmalı qızı Hacıyeva, Vatikan Bonifasiya Akademiyasının akademiki, Avropa İlmlər Akademiyasının fəxri akademiki, Ümumi Dünya Siyasətinin aparıcı mütəxəssisi və Oxford İlmlər Akademiyasının professoru. 5-ci vertebrologiya konferansını bugün keçirdim. Bu konferansa qədər biz 4 vertebrologiya sahəsində 4 konferans keçirmişdik. Amma o konferanslar pandemiyadan əvvəl olmuşdu, COVID pandemiyasından əvvəl olmuşdu. Bugünkü gün çox böyük zərurət yarandı bu konferansı keçirməyimizə. Çünki skaliozu necə sağaldaq sualı. Pandemiya dövründə skaliozlar mı artdı? Skaliozlu xəstələrin, onurğa əyriliklər olan xəstələr başına nə gəldi və onlarda nə proseslər getdi sualı qarşımızda dururdu. Bugün bu bizim konferansda bir neçə həkimlə bir yerdə həkimlərin çıxışı oldu. Buradan Leyla Şıklinskaya'dan şöbə müdürü, pediatriya şöbəsinin müdürü, sahib doktor Cəfərov, peşəkar pediatrımız və iki fizioterapev, rehabilitologumuz çıxış etdi. Rəfqə Səfərli və Rəna Qasımova və psixoloq, onurğa xəstəliklərinin psixoloji statusa təsiri mövzusunda Vəfa Abbasova Vəfa xanım. Yəni, pandemiya dövründə skaliozların əyrilik bucağı artmadı. Çox oturduqlarına görə uşaqlar bir il onlayn tədrisdə olduqlarına görə onlarda kifoz bucaqları, hiperkifoz və kifoz bucağının artması, lardoz bucağının dərinləşməsi, hiperkifoz və hiperlardozla uşaqlar üzbəüz qaldılar. Həm böyüklərdə, orta yaşlarda, həm də osteoporoz yaşında ahıllarda onurğa əyriliklərini necə sağaldaq sualını mən bu konferansda elmi, tibbi sübutlarla təqdim etdim. Yəni, ümumdünya səviyyəsində verdiyim nəticələri və tibbi elmi məlumatları konferans iştirakçılarına çatdırdım. Orta yaşlarda onurğa əyriliklərini 96-dan 75-ə, 46-dan əməliyyatlıq dərəcə 46-dan 6 dərəcəyə, 48 dərəcədən 16 dərəcəyə, eyni zamanda 77 dərəcədən 52 dərəcəyə çatdırdığım xəstələri təqdim etdim. Hansı xəstələr, hansı tibbi protokolları mən təqdim etdim? Çünki bu tibbi protokollar juvenil, infantil, adolesan yaş hədlərində onurğa əyriliklərini necə idarə olunmalıdır, onu açıqladım. Eyni zamanda karsit, hansı dərəcə onurğa əyriliklərinin dərəcəsində karsitlər bağlanmalıdır, hansı dərəcələrdə rehabilitasiya olmalıdır, hansı dərəcədən sonra isə tibbi protokolla əməliyyata getməlidirlər. Bunların hamısını biz 5-ci vertebrologiya konferansında açıqladıq və tibbi sübutlarla praktik olaraq praktik sübutlarla təqdim etdik. Yəni 5-ci vertebrologiya konferansı düşünürəm ki, çox uğurlu keçir. Yəni, ardıcıl olaraq tərtibat, təqdimata uyğun ki, proqramma ilə gedir, həkimlərimizin fikri diqqətlə izlənilir və bu uğurları qazanmaqda mənə Elvin müəllim çox köməklik göstəribdir. Çünki Şino mənim əldə etdiyim nəticələri, üstünə də nəticələr gəlməsində, Şino karsetlərin bağlanmasında Elvin müəllimə çox böyük minnətdarlığımı bildirirəm. Çünki uğurlu nəticələrimi, biz paralel şəkildə uğurlu nəticələrimizi qazanmışıq. Və fürsətdən istifadə edərək bütün həkim yoldaşlarıma, kollegiyalarıma, bütün valideynlərə, məni dinləyərək kimi çatdırmaq istəyirəm ki, gəlin onurğa əyriliklərini zamanında hələ karsitli həddə, karsit bağlamaqlıq həddə, əməliyyat olunmaqlıq həddə, bir neçə əməliyyatı olunmaqlıq həddə çatdırmayaq. Zamanında ilkin olaraq aşkarlayaq, rehabilitasiyamızı aparaq, həkim məsləhətini dinləyək, yerinə yetirək və skaliozu birlikdə sağaldaq.